Azərbaycanda daha iki qadın insan alverində təqsirli bilinir. Onlar 38 yaşlı Şərur rayon sakini Əliyeva Leyla Cəmşid qızı və 35 yaşlı Gəncə şəhər sakini Orucova Ruhəngiz Şükür qızıdır. Hər iki şəxs Azərbaycanlı qızları ölkə hüdudlarından kənarda cinsi istismara məcbur etməkdə şübhəli bilinir. Onların barəsində Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə İdarəsində Cinayət Məcəlləsinin 144-1. Maddəsi ilə cinayət işi açılıb. Onların tapılması üçün axtarış da elan edilib.